Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bu günlər isə Masazır qəsəbəsində Yeni Bakının arxasında Yeni Bakı yaşayış kompleksinə yaxın ərazidə belə bir həyət evimizi çəkib təqdim edirəm. Həyət evimizin deməli həyəti bu formadadır. Həyətində manqalnisi, besetkası, fəvvarəsi və belə bir hamam sanuzel, yəni sanitar qovşaq mövcuddur. Keçək buradan sizə besetka ilə deməli fəvvarəni də göstərim. Yaşıllığı var. Yəni əsl həyət evi kimi həyət evidir. Burada da belə bir besetkası var. Keçək evimizin içərisi ilə də tanış olaq. Bura evimizin deməli giriş hissəsidir, koridor hissəsidir. Aşağıda deməli zaldır, mətbəxdir, hamam sanuzeldir. Bir dənə də belə bir kombi otağı var. Kombi otağını da istəsəz əlavə sanuzel kimi istifadə eləmək olar. Düzəldib yəni sonradan. Hal-hazırda kombi otağı kimi fəaliyyət göstərir. Deməli burada yerləşir evimizin hamam sanuzel. Yetərincə genişdir, hər bir aksesuarı var. Buradan keçəndə burada yerləşir evimizin mətbəxi. Mətbəx də yetərincə genişdir, işıqlıdır, həyətinə baxır. Buradan keçid edirik zala. Zaldan da ikinci mərtəbəyə belə bir keçid var. Bura evimizin zalıdır. Zalın da pəncərələri öz həyətinə baxır. Belə bir gizli işıqlarla təchiz olunub. Keçək ikinci mərtəbəmizə. Bura evimizin deməli ikinci mərtəbəsidir. İkinci mərtəbədə də 3 dənə yataq otağı. Deməli, keçid edirik birinci yataq otağına. Bura evimizin birinci yataq otağıdır. Pəncərələrin qabağı açıqdır, yetərincə hava işləyir. Bura digər yataq otağıdır. 2 dənə pəncərəsi var. Deməli, keçirik evimizin sonuncu yataq otağına. Burada evimizin sonuncu yataq otağıdır. Buradan da belə bir balkon hissəsi var əslində, amma balkon kimi eləməyiblər, balkonu örtüblər, amma əlavə balkon da var evin. Deməli, evimiz 3 sotda yerləşir, mərtəbələr arası monolit betondur. Ətraflı məlumat üçün zəng eləyin, sağ olun, salamat qalın.